Prezident İqtisadiyyat Naziri Mikhail Zabbarovu tələsdirdi ki, bu həftədən ziyanlarla bağlı ödəmələr başlansın. Krediti olan müştərilərin vəziyyətini yaxşılaşdırarkən, banka əmanət qoyanların və bankların vəziyyətini pisləşdirməməliyik. Biqaz reporta istinadən xəbər verir ki, bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov brifinqdə çıxışı zamanı deyib. O bildirib ki, bankın iş zəncirinə zərbə vurmamağa, onların müflisləşməməsinə çalışılmalıdır. Bununla bağlı məsələlər demək olar ki, son mərhələdədir. Sənədlər hazırlanır, yaxın günlərdə həllini tapacaq. Əhaliyə dəyən zərərin minimallaşdırılması üçün Prezident tərəfindən tapşırıq verilib.